İyulun 5-də Eluca Atalı'nın Tigranizm Xocalıda adlı kitabının təqdimatı keçirilib. Təqdimatda bir çox ictimai və siyasi xadimlər iştirak edib. Güney Azərbaycan Kongresi rəhbəri Abdullah Əmir Haşimi kitab haqqında fikirlərini bildirib. Çox sevincə özümü yetirdim, qısa müddətdə olsa o söhbətlərə qatılım. Eluca xanımı mən çoxdan tanıram, siz bilirsiniz. Mən burada Azərbaycan Az TV-də Şərq redaksiyasının baş redaktoru mağını işləyəndə Elca xanım gəlir orada başqa dostları ilə birlikdə tələbə idilər, gələrdilər. Və Elca xanım da mən çox gözəl yazı, pozu və ambisiya o zamanlardan hiss edirəm. Talih elə gətirdi ki, Elca xanım, mən də İsveçdə 18-19 ildə orada yaşayıram. Elca xanım da ora gəldilər. Orada da birlikdə həqiqətən demək olar ki, o xanımlardan, o qızlardandır ki, istər Türkiyəni gedən hadisələri, istər Kərkükdə gedən hadisələri, Azərbaycanda Qarabağ məsələsi, Güney Azərbaycan məsələlərinin aksiyalarında, demonstrasiyalarında, kitab yazı pozusunda, dərnək fəaliyyətlərində və yaxud parlamentarlarla görüşlərdə müxtəlif xalqımızın problemlərini ortaya çıxartmaqda Elca xanım və həyat yoldaşı Babək bəy bizim digər soydaşlarımızdan bugünə qədər çox mübariz qız da ki, yazısı ilə, pozisi ilə, hətta bayraq əlində öz huzuru ilə həmişə sözün deyib, fəaliyyət edir. Mən də bir daha da təbrik edirəm. Stokholm həmşəhrimizə daha uğurlar arz edirəm. Həmçinin Elnur Atayurt da kitab haqqında fikirlərini bildirib. Bu kitabın yaranması haqqında biraz danışmaq istəyim. Kitab yaranmamışdan əvvəl Eluca xanım belə bir ideyası olduğunu dedi. Dedi ki, belə bir süjet üzərində işləmək istəyir. Amma necə o faktlar zat lazımdır? Mən də buna dedim ki, məndə olan müəyyən mənbələr var və əsərin süjeti var, əsərin əsas ideyası var. Əsərin əsas ideyası, yəni məramı məqsədi, əsərin məramı məqsədi erməninin vəhşiliyini göstərmək deyil. Vəhşiliyinin səbəbini göstərməkdir. Erməni niyə, nədən vəhşi oldu? Nəyə görə o hər vasitədən, hətta namusunu, qeyrətini belə ortaya qoya bilir? Xatırladaq ki, Eluca Atalı həm də Gecikmiş Oyuncaq kitabının müəllifidir.